Salam hörmətli kanal izləyicilərimiz. Kanalımıza xoş gəlmişsiniz. Sabunçu rayon Zabrat qəsəbəsində Araz supermarketinin arxasında yeni bir həyət evi satışa çıxıb. Dəyərli kanal izləyicilərimiz, zəhmət olmasa videomuzu sona dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Və kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 7 otaqdan ibarətdir. Evin hər iki mərtəbəsinin giriş-çıxışı ayrı-ayrılıqdadır. 2 ailə üçün uyğundur. Kommunal və kombi xətləri çəkilib. Sənədi torpağın çıxarışıdır. Evə də kub çalmaq mümkündür. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evin birinci mərtəbəsində qaraj, dəhliz, 3 otaq, mətbəx və sanuzel yerləşir. Onu da qeyd edim ki, birinci mərtəbə təmirsizdir. İkinci mərtəbəsində dəhliz, 3 yataq otağı, zal, mətbəx və sanuzel yerləşir. Bura birinci mərtəbədir. Qeyd etdiyim kimi təmirsizdir. Keçək ikinci mərtəbəyə. Dəyərli izləyicilərimiz, bu və ya başqa elanlar üçün kanalımıza müraciət edə bilərsiniz. Daxil olduq ikinci mərtəbənin dəhlizinə. Gördüyümüz kimi ikinci mərtəbə tam təmirlidir. Polu laminatdır. Koridor sistemi ilə inşa olunub. Girişdə koridordan sağ tərəfdə mətbəx yerləşir. Mətbəxin pəncərəsi həyətə baxır. Keçirik mətbəxdən sonra koridordan sol tərəfdə zal yerləşir. Daxil olur zala. Zalın da pəncərəsi həmçinin həyətə baxır və ölçüləri 3.80-in 5.50-yə inşa olunub. Gördüyümüz kimi çox genişdir, işıqlıdır. Zaldan sonra keçirik, koridordan sağ tərəfdə uşaq otağı yerləşir. Daxil oluruq uşaq otağına. Və uşaq otağından sonra keçirik koridorun sonunda 2 yataq otağı yerləşir. Sağda 1 yataq otağı. Bu yataq otağının ölçüləri 3.80-in 5-ə inşa olunub. Keçirik digər bir yataq otağına. Koridorun sonunda sol tərəfdə digər bir yataq otağı yerləşir. Bu yataq otağının ölçüləri 3.80-in 4-ə inşa olunub. Yataq otaqları da çox genişdir, gördüyümüz kimi.
Və koridorun sonunda sol tərəfdə sanuzel yerləşir. Dəyərli izləyicilərimiz, mən ev haqqında məlumatları təkrarən yeniləmək istəyirəm. Sabunçu rayon Zabrat qəsəbəsində Aras supermarketin arxasında 2 sot torpaq sahəsində 2 mərtəbə 7 otaqdan ibarət kupçalı həyət evi satışa çıxıb. Hər iki mərtəbənin giriş çıxışı ayrı-ayrılıqdadır. Evin ikinci mərtəbəsi təmirlidir, birinci mərtəbəsi təmirsizdir. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Və bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olmağı, bildirişləri açıq saxlamağı, videolarımızı bəyənməyi unutmayın.